Bilmirəm, mən hara müəssisəyə gedirəm, mən deyəsən pensiyalısan. Mən gəlirəm 2000 deyib, mən əsəbimdən yəni deyirəm ki, ham, hər də çatdırıram, deyirəm ki, 2000, 3000 alıram da, yəqin ona görə mənə iş vermirlər. Mən burdan cənab prezidentə səsləyirəm. İşlə bağlı hara-sə müraciət edirəm. Neçə dəfələrdir mən müraciət edirəyəm. Mənim heç bir işmə baxılmayıb. Mənə biz yerinə yomaq veriblər ki, get düzələcək, yaxşı olacaq. Yəni burdan cənab prezidentə səsləyirəm. Yəni siz öz hər dəfə çıxışda deyirsiniz ki, qəzivə və şəhid ailələrini incitmə, yaxşı nətar olun. Mə Yox, bir şey yox. Mən köməkliklə yoxdur. Mən qolum bu vəziyyətdə. Mənə də heç bir yerdə işə götürmürlər. Mən qoluma müalicə, başıma müalicəm elətdirə bilmirəm ki, deyirəm ki, anama e, dəstək olum ki, mən anam o yarımçılıq olub, qardaşım yarımçılıq, mən yarımçılıq, anam. Yox. Yaxşı, mə bizə kim baxsın? Cəlləbəd rayonu Fərəcullalı kənd sakini Əli Bağırov 2-ci Qarabağ müharibəsində iştirakçısıdır. 3 medalı var. Deyir ki, atası yoxdur, anası isə təmizlikçi olaraq çalışır. Əli Bağirovun sözlərinə görə maddi vəziyyətlərinin yaxşı olmadığı üçün şəxsi dəhş aşkartsa da, müharibə iştirakçısı olduğu üçün aldığı müavinət səbəb göstərilir və işlə təmin edilir. Təfərratlar video reportajda. 11.01.1999-cu ildə Cəlləbər rayonunun Fərzullalı kəndindən doğulmuşam. Özüm hərbiçi olmuşam. İyul aylarında mən e, sənədlərimi ensaylərə pisiyə verib və atarmiyyə millətimi qorumaq üçün e, xidmətə başladım. Və 44 e, günlü müharibədə mən iştirak etdim. İştirak etdiyim zaman Füzuli rayonunda gedən döyüşlərdə ağır qəlbə yerə saldım. E, artıq 3 il 3 ildir, artıq 3 ildir artıq Əli, mən. 5 medallarım var. Hansı medallar da? Füzuli, cəsur döyüşçü, Xocavənd. 3, bəli. Mən net hədəflərlən İzrarə kimi təmirə müraciət etmişəm. Mənim ailəm problemi, necə deyim sənə, ailəmdə çətinlik var. Anam xadimə işdir. Vəziyyətimiz də vəz çətindir. Biz kirayədə qalırıq. Neçə dəfələr də mən müraciət etmişəm. Mən neçə dəfələr də bağçının qərbinə girmək üçün mən cəhd edəmişəm, çalışmışam. Ancaq kimlərə konkret olaraq icra hakimədə kimlərə müraciət eləyibsən? Mən ən çox orada Füzuli müəllimə müraciət etmişəm. Füzuli müəllim deyib yaxşı olacaq, belə olacaq. Yəni məni çox necə deyim sənə, Nə yaxşı olacaq yəni. Yani, yəni e, səbir rol köməkli edəcək. Ancaq heç bir köməkli olunmadı. Mən gündə alma bəymaq verirlər. Cənab başçının qərbına girmək istəyirəm deyir. Cənab başçı e, görüşdədir. Şəhər görüşünə gedib biz də şəhərin ziyarətinə gedirik. Mən belə sözlər deyirəm. Nəçə dəfələrlə gətmişəm. İstəyə bilmirəm mən harə müəssisəyə gedirəm, mən deyəsən pensiyə alsan. Mən gəlir 2000 deyir, mən əsabından yəni deyirəm ki, hər də çatdırıram, deyirəm ki, 2000 3000 alıram da yəqin ona görə mənə iş vermirlər. Mən burdan cavab prezidentə. Bir də bağlı harasa müraciət edə bilmirəm. Nəçə dəfələrlə mən müraciət edirəyəm, mənim heç bir işimə baxılmayıb. Mən bizə yenə yomaq veriblər ki, get düzələcək, yaxşı olacaq. Yəni burdan cavab prezidentə səsləyirəm. Yəni siz öz hər dəfə çıxışda deyirsiniz ki, Qazı və şəhid ailələrini incitmə. Yaxşı nətar olun, vəziyyətim mənə heç kim yoxdur. Atam yoxdur, bir şeyim yoxdur, mənə köməklik edən yoxdur. Mən qolum bu vəziyyətdə. Mənə də heç bir yerdə işə götürmürlər. Mən qoluma müalicə, başıma müalicə elətdirə bilmərəm ki, deyirəm ki, anama e, dəstək olum ki, anam o yarımçılıq olub, qardaşım yarımçılıq, mən yarımçılıq, anam. Yaxşı papizə kim baxsın? Nətar olsun vəziyyət nədir? Mən keçən səfər çünki yolum pis günlərdə də Mehdim müəllim qayıdıb mənə deyəsən ki, deyirəm ki, mənə dəstəy olun, kömək olun da yolumu düzəldim. Mehdim müəllim qardaşdır. Işte, Bələdiyyənin sədri var, Mehdim. Bəli, məl. bəli. Bələdiyyə sədrim var. Bəli, məl. bəli. Hə, hə. Nə deyir kisə? Mənə qayıdıb deyirəm ki, vəziyyətim mən bələddə mənə dəstəy olun, kömək eləyin. Mənə deyir ki, nə rahatma köməkli olunacaq. Gözdün, gözdün mənə bir cür yollardan yola verilir. Qayıdıb deyirəm ki, əsəbliyim də, yerimdə dayana bilmirəm. Qayıdıb deyir ki, mənim də atam atamı heç görməmişəm amma. Mənə mən qayıdıb deyir ki, sən Ciddi şey, dədən müalicələtisən. Xahiş edirəm cənab prezident, bu barədə ciddi tədbir görün. Yəni mənə səsmən səs verir. Siz məni yoxlayandan sonra Vankomat gəlib, bir də Yaşat fondu gəlib yoxlayıb, bayramdır. Bayramdır. İkinci bayramdır. So. Ya yəni, mənə hədiyyə sovqat gətirmişdi. Sovqat gətirmişdi. Bəli. Ondan sonra nə mən itirib axtarana olmayıb, ölüb, qalır. Bu necə yaşayır? Bu nə tə yaşayır? Hər dəfə mən istiyəndə dillər ki, sən dövlətdən pensiyasan, dövlət sənə maaş ayırır. Özün müalicə olmursan. Göz istə danışıqımda qabiliyyətimdə. Heç sorunu çıxamam. Danı tanıışığımı biləramədə. Danışıq qabiliyyətim onsuz da itirmişəm. Mən ondan demək istəyirəm ki, mən ana yardımçı vəzifəti, qardaşım yazdı sözüm. Mən neçə dəfə Yaşat fonduna müraciət etmişəm, müalicə göndərmə. Mən o atqaz eləmişəm ki, İsəmiz Fərləli doğsa, nə doğsa məşdim ailəmi saxlayaq. Ya yəni, anam biz canam idi, o da işlədi, o da. Ailədə əmi... tək işləyən ana idi. Yəni heç iki qardaş heç bir işləmir. Xeyr, xeyr. Çünki məni dilləsən dövlətdən maaş olub, alsan, ona, ona görə sənə iş düşmür, sənin valideynə iş düşür. Yəni əgər mən bu çıxışımdan sonra mənim başıma hansısa bir hadisə gəlsə, bilin ki bu çıxışımdan sonra mənim başıma hadisələr gəlir. Qeyd edək ki, kanalın 13 səsləndirilən fikirlərinə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə